Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Əliyeva Aminə. Bu gün də sizinlə Azərbaycan dilinə növbəti mövzunun izahına başlayacağıq. Einstein dərsinə 2 alırdı deyə mətnimizdir. Mətndə Einsteindən bəhs olunur, onun haqqında lətifələrdən və onun ümumiyyətlə təhsil həyatından bəhs olunmuşdur. Çox fərqli bir insan olduğu haqqında məlumat var. Keçid ala sualların cavabına. Lüğətdən istifadə edərək katolik, filateliyə, pasifist, avtoritar, muhafişəkar sözlərini izah edin. Deməli, ilk öncə katolik sözünə başlayaq. Katolik bildiyimiz elə katoliklərdən, katolik katolikizmə mənsub olanlardan bəhs olunur. Eyni ilə onların kilsələri də var. Lüğəvi mənası odur. Filateliya isə ümumiyyətlə yunon sözü olub, filo sevirəm, felos isə yığıram, yığmaq mənasını verir. Ümumiyyətlə müəyyən bir poçt ödənişləri və yaht da markaların yığılıb saxlanılmasından bəhs olunur. Bax belə deyək, kolleksiyanın yığılması, yığmaq deyə qeyd edirəm. Daha sonra pasifist sözü, pasifist sözü ümumiyyətlə sakitləşdirən deməkdir sözün mənası. və ya yəni, nəyi sakitləşdirir? İzah kim deyək ki, ümmet ədalətli müharibələri inkar edən, əbədi sülhü bağlayan siyasi bir cərəyanlar deməkdir. İzahı bundan ibarətdir. Və keçirik avtori tar sözünə. Avtorta sözü mənası latın dilindən təşəbbüsçü, müəllif, bax belə deyək, bani, nə isə müəllifi, banisi bax belə deyirik bu sözlər. O deməkdir və ümumiyyətlə avtoritarlıq nədir? Qeyri-demokratik rejimləri və onların uyğun olan siyasi şuur formalarının ifadə etmək üçün işlədilən bir kəlmədir ümumiyyətlə avtoritarlıq. Və muhafizəkar da bu zətn rahat bir sözdür, mühafizə etmək sözündən götürülmüşdür. 2-ci tapşırığa baxırıq. Silogizmi tamamlayın deyir. 1-ci, 2-ci mühakimələrdir. Gəlin oxuyaq. Gai Yuli Sezar Qal müharibəsi haqqında əsərini latın dilində yazmışdır. Aha, deməli anladıq Yuli Sezar əsərini hansı dildə yazdı? Latın dilində. Birinci bunu anladıq. İkinci məhkəmədə deyir ki Albert Einstein Sezarın Qal müharibəsi haqqında əsərini orijinaldan oxuya bilirdi. Əgər birinci cümlədə deyəsə Yuli Sezar Bu müharibə haqqında əsər Latın dilində yazıbsa və Einstein bunu orijinaldan oxuya bilirsə, deməli orijinal bu nə dilindədir? Latın dilində. Əgər orijinaldan oxuya bilirsə, deməli Einstein Latın dilini bilir. Bax belə yazacağıq ki, Albert Einstein üçün yazacağıq ki, Latın dilini bilir. Nəticə kimi deməli, Albert Einstein Latın dilini bilir ki, daha iri yazım. Bilir ki, onu rahatlıqla oxuya bilib. Keçə 3-cü tapşırığın mətni motivasiya və giriş cələlərini müəyyən edim. Ümumiyyətlə mətni birinci oxuyuruqsa görəcəyik ki, birinci burda bu hissədə, baxın, bu hissədə nə verilib, hansısa bir Albert Einstein haqqında olan bir lətifədən bəhs olunur. Yəni bunun onun həyatı haqqında və yaxud da o haqda məlumat verilməli bir əsərinə əlaqəsi yoxdur. Yəni giriş kimi bu verilə bilməz. Bu sadəcə bir motivasiya ola bilər bu mövzu haqqında. Giriş isə artıq onun haqqında məlumat ki verilir. Albert Einstein 1879-cu ildə Ulm şəhərində Yahud ailəsində, Anadolu falan. Bax bu hissəyə girişdə bilərik ki, onun haqqında məlumat verir. Keçid olsa aşağıdakı lətifələri mətnin hansı hissəsinə əlavə edə bilərsiniz? Mətn birinci lətifəni oxumaq lazımdır, görək nədən bəhs olunur. Einstein də xahiş edirlər ki, iki kəlbəlin nisbi nəzəriyyəsini başa salsın. O deyir: "Bu çox sadədir. Baxın, başınızda cəmi 2 tük varsa, bu çox azdır. Elə deyilmi?" tamamilə doğrudur. Lakin boşqabdakı şorbada 2 tük görsəniz, aman Allah, burada nə çox tük var deyəcəksiniz. Düzdür? Elədir, deyəcəm. Vəssalən, nisbilik nəzəriyyəsində elə bu. Əyni ilə ikincisi də onun haqqında bir mövzudur. Yəni əgər Lətifədən bəhs olunursa, biz mövzumuzun bu hissəsində deyə bilərik ki, bu başlıqda bax. Einstein yaxından tanıyan müəllə onu çox xeyirxah, istiqanlı adam olduğunu yazırlar. Bu dal haqqında lətifələrin çox olması, bəlkə də onun özünün dəyərli yumorisinə malik olmasına irəli gəlir. Bax o tapşırığı bura yaza bilərik. Nə də olsa lətifədən bəhs olunur. Keçid alırıq 5-ci tapşırığıımıza. Göy rənglə verilmiş hansı bağlayıcıdan sonra vergül qoyulmalıdır? Baxaq görə göy rəngdə verilmiş bağlayıcılarımız hansılardır? İlk öncə, hə, deməli bu 3 dənə Ona görə də, çünki ki və bağlayıcılardır. Ona görə də bağlayıcısı ümumiyyətlə ondan nə əvvəl nə sonra vergül qoyulma deyən bir qayda yoxdur. Daha çox ikinci ki bağlayıcısı, bəli, ki bağlayıcısından sonra vergül qoyulur. Keçid adı çünki. Çünki bağlayıcısının öncə vergül qoyulur, bu da doğrudur. Və burada və bağlayıcısı, mən də dedim ki, bir Birgəlik, yəni birləşdirmə bağlayıcılar, daha doğrusu və və ilə bunlarda nə əvvəl, nə sonra vergül qoyulmur. Və desək ki, göy rənglə verilmiş hansı bağlayıcından sonra vergül qoyulmalıdır, ancaq yazırıq ki. Duruğu işarələrini yerinə-yerdə işlətmək üçün nöqtələrin yerinə uyğun gələn bağlayıcılar artıb yazın. Güc hər şeyə qalib gələr. Amma bu qələbə uzun sürməz. Ondan əvvəl bax gəlin belə yazım, vergül, sonra amma. Siz bunu nöqtələrin yerinə yazın. Mən sadəcə üst üstə düşməsini deyə yazmıram. Elə məğlubiyyət var, şərəf və şöhrətinə görə qələbədən geri qalmır. Ki deyə artıra bilər ki, elə məğlubiyyət var ki, baxın ki və ondan sonra vergül. Bura yazıram. Ki, ondan sonra vergül. Cavanlıq gözəldir. Ona görədə ona rəng qatmağa ehtiyac yoxdur. Ona görədə. Daha sonra 4. İnsana ən böyük mükafatı da cəzanı da öz vicdanı verir. Da da deyə iştirak bağlayıcısı. Virgül və ikinci da. Yəni belə deyim, birinci dağdan sonra vergül qoyulu. Ümid edirəm burda gördüz də və vergül. Belə. Bu günlük bu qədər əziz izləyicilər. Ödənişli dərslərimizə qoşulmaq istəyirsinizsə 055 527 25 99 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Əgər ödənişsiz suallarla maraqlanmaq istəyirsinizsə, Face tədris mərkəzinin Telegram qrupuna yaza bilərsiniz. Dinlədiyiniz üçün çox sağ olun. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Gələn görüşlərədək.